narkotik maddə asılılığı deməli elə bir şeydir ki, insanlar həmişə bu haqqda danışanda neqativ hisslərlə yüklənir. Məsələn, müxtəlif sözlər deyirlər də, ağılları olsaydı eləməzdilər və yaxud da ki, bu onların seçimidir, özləri bilərlər öz həyatlarından nə edirlər və yaxud da ki, yəqin onlara belə xoşdur yaşamaq, onlar cinayətkardırlar və s. belə sözlər var və cəmiyyətdə bu sözlər onların cəmiyyətin münasibətini göstərir maddə asılılığı olan insanlara. Halbuki maddə asılılığı deməli bir neçə mifin əksinə olaraq tamamilə başqa insanların deməli əziyyət çəkdiyi xəstəliklərdən biridir. Əvvəlcə onu qeyd etməliyik ki, sosial yanaşmaya görə maddə asılılığı bir xəstəlikdir və bu cinayət deyil. Və xüsusən tibbi yanaşmadan sosial yanaşmaya keçəndən sonra sosial elmlərdə bu çox məşhurdur, bu mövzu haqqında danışmaq. Yəni bu insanlar cinayətkar kimi yox, xəstəliyi olan insanlar kimi müalicəyə cəlb olunmağa başlayıblar. Bütün inkişaf eləmiş ölkələrdə demək olar ki, maddə asılılığı olan insanlar deməli cinayətkar kimi artıq həbs olunmurlar. Və yalnız bizim ölkədə də artıq son 20-25-30 ildə bu tətbiq olunmağa başlayıb. Yəni üzərində əgər özünün istifadəsi üçün lazım olan qədər maddə varsa, o insan artıq cinayət məsuliyyətinə cəlb olunmur. Amma əgər həmin insan bir neçə dəfə davamlı şəkildə maddə ilə tutulubsa, o artıq məhkəməyə çıxarıla bilir. Məhkəməyə çıxarılanda da onun deməli məhkəmənin borcudur ki, onu məcburi müalicəyə yönəltsin. Və məcburi müalicə nə deməkdir? Bu maddə ilə məhkəməyə cəlb olunan insanlar 6 aydan 2 ilə qədər müalicə müəssisəsində qalmağa məcburdurlar və oradan çıxandan sonra da xüsusi qolbaqlar geyinirlər ki, maddə istifadə elədikləri bölgələrə yaxın getdikdə və yaxud da ki, nizamsız həyat yaşamağa başladıqda bu haqda icra məmurlarının xəbəri olsun. Amma bununla nə qədər insanı sağaltmaq olar? Həqiqətən də effektli yol budurmu? Yəni beləmi olmalıdır? Gəlin bu haqda biraz danışaq. Ümumiyyətlə maddə asılılığı haqqında da bir qədər məlumatımız olsa, mənə gəlir ki, daha yaxşı anlayarıq ki, o insanlar kimlərdir? Maddə asılılığı olan insanlar ağılsızdırlarmı? Onlar savadsızdırlarmı? Onlar kimdirlər? Nəyə görə biz elə hesab edirik ki, cəmiyyət olaraq elə hesab edirik ki, bu onların seçimidir və istədikləri vaxt bunu eləyə bilərlər. Və nəyə görə maddə asılılığı olan insanların bir çoxusu deyir ki, mən istədiyim vaxt ata bilərəm. Deməli, məsələ ondadır ki, biz ümumiyyətlə maddə deyəndə nə başa düşürük? Bununla da bağlı bir danışmalıyıq. Ümumiyyətlə, bu maddələr o maddələrdir ki, insanın bədənində istehsal olunmur. Çünki biz bilirik ki, bizim bədənimizdə hormonlar və müxtəlif maddələr çoxlu istifadə olunur. Yəni, hər gündəlik, az miqdarda da olsa istehsal olunur. Yəni ki, məsələn, deyək ki, nikotini misal götürək. Nikotin bizim bədənimizdə istehsal olunan maddələrdən biridir. Amma biz nikotini kənardan almağa başlayanda bu maddə istehsalı bədəndə dayanır və yalnız kənardan tələb edir bədən və getdikcə daha çoxunu tələb edir. Və bütün maddələr bunun kimi zəhər sayılırlar. Yəni ki, kənardan bədənin istehsal elədiyindən daha artıq bədən üçün yük olan miqdarda istehlak olunması, qəbul olunması. Və bütün miflərin əksinə olaraq onu qeyd etmək lazımdır ki, dünyada ən təhlükəli narkotik maddə heç də ekstazi, nə bilim, heroin və kokain bunlar deyil. Ən təhlükəli narkotik maddə təəssüf ki, siqaret sayılır. Nəyə görə? Bunun bir neçə səbəbi var. Birincisi, siqaret bütün ədəbiyyatlarda siz onu narkotik maddə kimi görəcəksiniz. Nikotin və spirtli içkiləri də hamısı narkotik maddələrdir. Yəni, nəyə görə ən təhlükəli sayılır? Təhlükəli kateqoriyasına bir neçə əlamət daxildir də. Ucuz olması, qanuni, leqal olması, hər yerdə əlçatan olması, hər kəs üçün əlçatan olması və dövlətlərin bunu qadağan eləməməsi. Yəni ki, ən təhlükəli maddələr bu maddələr sayılır və bilirik ki, spirt də, nikotin tərkibli maddələr də hamısı leqal sayılır və aksiz nişanları ilə ölkəmizə idxal olunur
və onların satışı açıqdır, reklam olunur, hətta reklamları qadağan deyil müəyyən saatlardan sonra və hər kəs üçün əlçatandır. Hətta qanunvericilikdə bizdə 18 yaşından aşağı heç kimə satılmamalıdır. Buna baxmayaraq uşağını siqaret alıcı dükana göndərən atalar çox məşhurdular, yəni. Ona görə də demək ki, uşaqlar üçün də əlçatandır, yəni uşaqlara da satılır. Gəlin görək bu zəhər bədənimizdə nə iş görür? Nəyə görə bu bizi zəhərləyir və yaxud da nəyə görə hansısa dəyişikliklərə səbəb olur? Gəlin siz təsəvvür edin ki, nikotindən və ya spirtli içkidən danışmırıq, çox balaca miqdarda siçan dərmanından danışırıq. Çox azca miqdarda. Siçan dərmanı təbii ki, bizim bədənimizdə istehsal olunmur. Yəni bu kənardan zəhər kimi qəbul olunur. Gəlin baxaq, o balaca zəhər bizim bədənimizə düşəndə nə baş verir? Yəni, istənilən zəhər bundan sonra bu hissə bütün maddələrə aiddir. Yəni ki, bunun verdiyi effekti spirtli içkidə, nikotin də ilk dövrlərdə, başqa narkotik maddələrdə verəcək. Bu balaca zəhər bizim bədənimizə düşəndə beynimizə belə bir siqnal gedir ki, burada nəsə yad maddə var, bunu tezcə bədəndən çıxartmaq lazımdır, tez elə. Və bu siqnalı alan beyin nə edir? Əmr verir ürəyə, ürək başlayır tez-tez döyünməyə, qan dövranını sürətləndirir. Qan dövranı sürətləndiyinə görə, yəni qan dövranı vasitəsindən çıxardır da bədən hər şeyi. Qan dövranı sürətləndiyinə görə biz başlayırıq istilənməyə, yavaş-yavaş belə bir qalxış hiss edirik, belə gözlərimiz azca parıldamağa başlayır, ürəyimiz tez-tez döyünür və bədənin sürəti, metabolizmanın sürəti artmağa başlayır. Metabolizmanın sürəti artır və onu qanın sürəti ilə bədəndən atmağa çalışır həmin maddəni. Sonra bir dənə də deyək ki, siçan dərmanı kimi qeyd edəndə bunu çətin olur da qeyd etmək. Gərək 0.001 ataq ki, effekt olsun. Amma gəlin bunu bir 50 qram araqla müqayisə edək. 50 qram araq atdıq, məsələn deyirəm, hansısa bir içki, şat atdıq. Bu bədən dedi ki, nəysə baş verir, bədənimə yad maddə gəlib, tez elə bunu çıxart. Qan dövranı qalxdı, biz başladıq aktivləşməyə, ürəyimiz tez-tez döyünməyə, gözlərimiz parıldamağa. Sonra bir dənə də şat atdıq. Bir dənə də şat atdıq, bəs beyin dedi ki, nəsə düz getmir. Bir dənə də gəldi. Biraz da sürətləndir, qoyur üstünə, biraz da qan dövranı sürətlənir, gözlərimiz biraz da parıldayır, dururuq, rəqs edirik. Nəysə içimizdə bizi qaldıran o belə əhval qalxır. Metabolizma qalxır, sürətlənir, daha tez-tez danışırıq, tez-tez düşünürük. Məsələn, bu hər şey sürətlənir bədənimizdə və müəyyən qədər qalxandan sonra, əgər biz şatları atmağa davam ediriksə, bədən bir yerdən sonra deyir ki, bir dəqiqə dayanır, bu çox oldu, nəysə burada düz getmir, bu belə olmayacaq. Çünki nə qədər sürətlənə bilər ki, bədən sürətlənib, bir yerdən sonra, ümumi sözlə deyirəm, yana bilər. Yəni ki, bu ürək döyüntüsü sonsuza dək axı qalxa bilməz, hər dəfə biraz da qaldırır və bütün bu proseslər nəhayətdə bədənə zərər vurur deyə, bədənimiz də çox ağıllıdır əslində, beynimiz çox ağıllıdır, bu şeyləri dayandırmağa başlayır. Biraz çox içən adamda nə edir, nə görürsünüz? Çox içib, başlayır xumarlanmağa, belə daha ləng dərk eləyir, artıq yavaş-yavaş başlayır az-az qalxmağa stuldan, yellənir, artıq özünü yaxşı, deyək ki, dəngəsini qoruya bilmir. Sonra nə edir? Adamı yuxuya çəkir. Adam yaxşı içəndən sonra yatmaq istəyir. İndi içməyənlər elə qəşəng baxırlar, saf-saf belə. Adam paxıllığı tutur. Ki, niyə xəbərlər yoxdur? Deməli, bir yerdən sonra bədən başlayır bunu yatızdırmağa. Beynə əmr verir ki, sönmək lazımdır, söndür bunu, yoxsa bədən çox qızışıb və həm də görür ki, ayıq olduqca bu qəbul eləməyə davam edir. Bu dana başa çatmadı ki, bu çoxdur. Bu beyin həsəbləşir ki, buna çatmadı, bu nəsə düzgün getmir. Gəlin bunu söndürək, yoxsa söndürməsək əlacı yoxdur və yatızdırır. Və həmin adam əgər yatmasa, zəhərlənmədən ölə bilər və yaxud da ki, bu qan dövranı falan qalxmağa davam edir və zəhərlənmə dediyimiz o proses baş verir. Həmin o zəhərlənmə səviyyəsindən ölə bilər. Ona görə də bədən bir yerdən sonra sönür, artıq reaksiya vermir. Görmüsünüz, belə çox içmiş adam belə baxır, gözü baxır, amma heç nə dərk eləmir, danışırsınız. Belə o reaksiyaları, ona apatiya vəziyyəti deyir ki, artıq o yerdədir ki, əgər yatmayıbsa, apatiyaya düşür və heç bir reaksiya verə bilmir. Və yaxud da ki, ən yaxşı seçimi bədən o zaman edir ki, onu söndürüb yatızdıra bilir.
düşürdür aşağı. Yəni bu proses əvvəlcə yuxarıya doğru, sonra aşağıya doğru getməyə davam edir. Bütün narkotik vasitələrdə belədir. Biz ilkin qəbul etdiyimiz narkotik vasitə az miqdarda bizi mütləq qaldırır. O nəyə görə narkotik maddə sonra qəbul etməyə davam edirlər? Ona görə ki, o həmin vaxt onlara yüksəldici təsir eləyib. Qalxıb şənlənib, heç vaxt eləmədiyi qədər söhbət eləyib, oynayıb, rəqs eləyib, açılışıb, belə də yaxşı hiss eləyib insan özünü. Və aşağı düşəndən sonra əlbəttə ki, bunun əvəzi var da, yəni daha pis vəziyyətə düşürsən. Sabahsı günü ondan daha pis vəziyyətə, məsələn, o paxmel dediyimiz, sonraki abstinent sindromu deyirlər buna elmdə. Yəni ki, lomka dediyimiz vəziyyət, ev dilində lomka dediyimiz vəziyyətə düşürük. Yəni sabahsı gün əgər lazım olandan daha çox zəhər qəbul eləmişiksə. Bütün zəhər növləri eynidir. Bayaqlar dediyimiz kimi nikotin də həmin bu qrupaya daxildir. İlk dəfə siqaret çəkən insanın da başı hərlənir, gözləri belə böyüyə bilir və özünüz də görürsünüz onların göz bəbəklərindən, yəni necəsə hiss olunur. Üzü qızarır, məsələn, deyək ki, içki içən adamın necə üzü qızarır, çünki qan dövranı yüksək qalxıb axır. Və bunları xroniki olaraq yaşayanda nələr baş verir? Gəlin bir də ona baxaq. Xroniki olaraq bunu göstərmək üçün ən yaxşı şeylərdən biri deməli emosional tonlar şkalasıdır. Bu belə adlanır, amma istədiyiniz kimi adlandıra bilərsiniz. Şkala nədir bilirsiniz də, belə müxtəlif hansısa səviyyədən hansısa səviyyəyə doğru dəyişmə haqqında danışacağıq. Gəlin belə qısa olaraq bura ölüm deyək, yəni bura 0 olsun. Öldü. Burada, nə bilim, məsələn, deyək ki, 5 olsun, amma bunun haqqında yazacağım qarşısında ki, bu nədir? Deməli, ölü haqqında danışmayacaq ki, necə reaksiya verir. Ölüdən biraz diri, bayaqlar dediyimiz bu apatiya. Nə ölməyib, nə dirilməyib, diri deyil. Reaksiya da verə bilmir, hə? Neyniyə bilir? Danışa bilir apatiyada olan adam. Yox. Məsələn, reaksiya verə bilir, düzgün qərar verə bilərmi apatiyada olan insan? Yox. Çünki o hal-hazırda onu yəni idarə edən o fikirləri, aydın fikirləri şuuru deyil. Apatiyadan da biraz yuxarı deməli xroniki kədər var. Kədər. Kədərli insan əlbəttə ki, apatiyada olan deyil, hə? Düzdür, kifayət qədər fərqlənir. Amma gəlin görək kədərli insan və ya xroniki kədərlə yaşayan insan davamlı olaraq düzgün qərar verə bilərmi? Özü haqqında yaxşı, düzgün həyat seçimləri eləyə bilərmi? Və yaxud da ki, şuurlu və ya yaxşı, pozitiv qərarlar verə bilərmi özündən bağlı? Çox güman ki, cavabınız yox olacaq. Çünki kədər insanı özünlə bağlı müəyyən dəyişilmiş fikirlərə gətirir, çıxarır və o zaman aydın olmur olan fikirləri. Kədərdən daha aktiv olan hiss isə qəzəbdir. Qəzəblə kədəri seçə bilirsinizsə əgər, öz üzərinizdə bir misalla seçə bilərsiniz ki, hansı zaman kədərli olursunuz, hansı zaman qəzəbli olursunuz. Yəni, bunlar ikisi də bəlkə ola bilər, mənbə olaraq eynidir, bizə eyni görünə bilər. Amma qəzəb kədərdən daha aktiv hissdir. Qəzəbli insan daha aktivdir, daha diridir. Hə, reaksiya verə bilir, daha ayıqdır. Kədərli insan isə daha belə yerdədir, düşüb, aşağıdadır. Və ona görə qəzəb kədərdən daha ayıq hesab olunur. Və əgər burada sadalasaq, belə bir neçə gedəcək, tonlar gedəcək. Yəni, bunları tez-tez keçim. Deməli, burada gizli düşmənçilik, bu haqda danışacağım sonra. Ondan sonra antagoniya var. Antagoniya nə deməkdir? Deməli, antagonist insanlar var. Hər şeyi inkar edirlər. Yox, belə nə deyirsən, deyir ki, yox, ora gedək, yox, bura gedək, yox, bunu eləyək, yox. Həmişə narazıdırlar hallarından. Ondan sonra konservatizm qoya bilərik, konservativ olanları qoya bilərik, səhv eləmirəmsə. Deyirəm də, darıxmaq var. Deməli, üzr istəyirəm, bəzən qarışdıram bunların yerlərini. Darıxma hissi, daim darıxan insanlardır. Həmişə görmüsünüz belə, ayda neyniyək, ağaraq, nətər eləyək, indi neyniyək, bütün günü belə nəylə məşğul olaq bu insanlardır. Sonra konservativ, ondan sonra deyək ki, daha çox güclü marağı olan insanlar.
və ondan sonra artıq entuziastlar. Bunları tez-tez keçirəm, amma hər biri haqqında ayrı-ayrı danışmaq çox xoş olardı əlbəttə ki, amma vaxt azdır deyə belə bir nəfəsə danışmağa çalışıram. Nəyə görə bu tonlar haqqında danışmaq önəmlidir maddə asıllığında? Deməli, birincisi miflər var. O miflər ki, deyirlər ki, insanlar, yəni bunlar hətta elmi miflərdir. Hətta elmlə məşğul olan həkimlər, tibb elmlərinə məşğul olan, sosial elmlərlə məşğul olan insanlar belə maddə istifadəsindən danışanda bu miflərdən əziyyət çəkirlər. Və bu miflərdən biri məsələn ondan ibarətdir ki, onlar hesab edirlər ki, əgər bu xəstəlikdirsə, onun müalicəsini başqa xəstəliklərdən çox aparmağın ya da başqa xəstəliklər kimi aparmağın heç bir mənası yoxdur. İndi buna qayıdacağam. Bunu çəkdim ki, danışanda istinad edə bilim. Deməli, gəlin baxaq görək. Gəlin maddə asıllığını qoyaq kənara. Danışaq məsələn qan təzyiqindən. Qan təzyiqini bir dəfə müalicə edəndən sonra kiminsə ağlına gələ bilərmi ki, desin ki, buna baxır, bunu da həftədə 2 dəfə təzyiqi qalxır. Bundan ümid üzmək lazımdır. Day bunun müalicə eləməyin heç bir mənası yoxdur. Qoy nətər eləyir, elə də yaşasın. Özü bilər. Bunun kiminsə ağlına gələ bilər? Yox, düzdür. Bu adamı daim ailəsi dəstəkləyir. Yadına salır ki, dərmanı içmək vaxtıdır. Məsələn, yadına salır ki, yağlı plovu yeməsin. Nə bilim, yadına salır ki, filan şey, məsələn, evdə yemək bişiriləndə o nəzərə alınır və yaxud da ki, dietasına nəzarət edir və ya gündəlik dərmanı var, özü atmalıdır və yaxud da ki, ailə üzvləri dəstək edir, göstərir, onu atır. Amma nədənsə narkomaniya haqqında danışanda ki, yox, bu adam olmadı. Yox, vəsə, bax, belə danışırlar. Yəni ki, belə baxanda bunların hər ikisi xəstəlikdir, düzdürmü? Xəstəlikdirsə, bütün əlamətləri var. Xroniki xəstəlikdir, bəli. Müalicə ala bilirlər, alırlar. Vəziyyətləri müalicədən sonra yüngülləşir. Davamlı müalicəyə ehtiyacları var. Profilaktik vəziyyətlərə ehtiyacları var, yəni daim həkim nəzarətində getsinlər və ya hansısa dərmanlar qəbul etsinlər və ya terapiyaya getsinlər, var. Bütün bu proseslər hamısı bütün o birisi xəstəliklərlə də eynidir. Mədə xorası, nə bilim, başqa hansı xroniki xəstəliklər ağlınıza gəlirsə. Amma nədənsə məhz narkomaniya ilə bağlı bu qəddar düşüncə var ki, bu adam olmadı. 2 dəfə getdi müalicəyə, bundan əlimizi üzmək lazımdır. Yəni bu narkotik maddədən asılılıqda bəlkə sizə yad görünə bilər, amma məsələni deyirəm, qan təzyiqi ilə əziyyət çəkən insandan çox fərqlənmir. Yəni ki, məsələn, onun da diyetası olmalıdır, bunun da diyetası olmalıdır, onun da nəzarət sistemi olmalıdır, bunun da nəzarət sistemi olmalıdır, bunun da sosial dayağı olmalıdır, onun da sosial dayağı olmalıdır. Amma nədənsə tibb işçiləri daxil olmaqla heç kim bunu belə bu tərəfindən belə yanaşmır. Və bir şey də qeyd edeyim ki, məsələn, qan təzyiqinin və yaxud da ki, başqa bir xroniki xəstəliklərdən adını çəkə bilərsiniz. Məsələn, onların residiv, yəni eyni prosesin təzədən geri qayıtması, xəstəliyin təkrar olunması, residivi 60% göstərir. 60% hallarda davamlı residivlə rastlaşırıq. Amma narkotik maddənin residivi 40%-dir. Yəni ki, kifayət qədər azdır. Narkotik maddədən residiv eləyənlərin faiz olaraq faizi qan təzyiqindən daha azdır. Yəni ki, bu daha ümidli vəziyyətdədir. Nəinki qan təzyiqindən əziyyət çəkən, amma heç kim onun üstündən xətt çəkmir. Və digər miflərdən biri odur ki, kimsə əgər bu maddədən imtina eləsə bəsdir. O sağalmış hesab olunur və artıq xəstə hesab olunmur. Onu qeyd edeyim ki, sağalmış narkomanlardan bir çoxu, hansılar ki, müəyyən proqramla sağalıblar, onlar həmişə ömür boyu özlərinə narkoman və asılı deyirlər. Məsələn, anonim narkomanlar qrupuna getsəniz, Azərbaycanda da var və 4-cü günlər onların qrupları açıq olur. Onların nömrəsini kim istəsə verə bilərəm. Gedib otura bilərsiniz onların içində. Onlar hətta, məsələn, 7 il əvvəl sağalmış insan belə özü haqqında danışanda deyir, mən asılı filan kəs, bugün filanıncı gündür ki, mən istifadə eləmirəm. Yəni ki, o öz ömrünün axırına qədər özünü asılı və xəstə adlandırır. O bilir ki, xəstədir. Əgər o nə vaxtsa lazım olan pəhrizdən kənara çıxsa, o pəhriz deyək ki ona, o təzədən residiv yaşayacaq. Yəni ki, fərqi yoxdur, bu 7 ildir, 12 ildir, 15 ildir. Əgər o pəhrizdən kənara çıxsa, mütləq residiv yaşayacaq. Yəni ki, narkoman hər zaman narkomandır və bunu qəbul edən narkoman daha yaxşı sağalır. Ona görə ki, o demir ki, mən artıq narkoman deyiləm və bu profilaktik məsələlərdən özünü, belə deyək, kənarlaşdırmır. Həmişə bilir ki, bu profilaktikaya, müalicəyə, dəstəyə mütləq riayət etməlidir. Yoxsa başqa cür o yenidən xəstəliyə davam edəcək. Digər miflərdən biri odur ki,
Hə, həm də ki, bu miflə bağlı problem ondan ibarətdir ki, bu mif haqqında danışanda deyirlər ki, əgər məsələn onların kifayət qədər bilgisi olsa, onlar eləməzlər və yaxud da ki, onların iradəsi çatsa, onlar bunu eləməzlər. Gəlin baxaq ki, bilgi verməklə kimisə sağaltmaq mümkündür, yoxsa yox. Yəni ki, istər o qan xəstəlikləri olan, təzyiqi olan, ürək xəstəlikləri olan, mədə-bağırsaq xəstəlikləri olan insanlar bəyəm bilgisiz insanlardır, bəyəm onlar savadsızdırlar. Onlar axı həkimlə danışırlar, həkim bütün tərəflərini onlara izah eləyir, qida rasionunun haqqında danışır, diyetoloqlarla danışırlar. Məsələn, diabetin özünü deyək də, onlar hər tərəfli bilirlər də mövzularını. Bilirlər ki, şəkər olmaz, bilirlər ki, şokolad olmaz, məsələn, filan şey olmaz, çox stres keçirməməlidirlər və s. Amma buna baxmayaraq geri qayıdırlar. Deməli ki, bilik deyil bu məsələnin əsası. Digər məsələ var ki, insanlar onları ağılsız hesab edirlər. Gəlin bu məsələyə bir dənə başqa gözdən baxaq. Bizim beynimiz doğulanda biz yeganə heyvanıq ki, tam formalaşmamış dünyaya gəlirik. Yəni bütün digər heyvanlar öz həyatlarına 2-3 saatdan sonra, doğuluşdan 2-3 saat sonra başlaya bilirlər. Məsələn, bir at dayçasını doğursa, 2 saatdan sonra dayça ayaq üstə olur artıq. 4 saatdan sonra o qaça bilir. Nə bilim, bir çəpiş 2-3 saatdan sonra artıq tam funksional belə heyvandır. Qaçır, otlayır, özü yeyir, müstəqil şəkildə, yəni otlamırsa da, yəni süd içir, nə edir? Bunların hamısını bu çəpiş bir neçə saata həll edir. Amma insan övladı yeganə heyvandır ki, dünyada bu doğulanda tam formalaşmamış doğulur və buna sıfırdan hər şey öyrədilir. Bütün davranışlar, bunu yeriməyə hələ 1 il çəkir, nə bilim, gülməyi 2 ay çəkir, necəsə də bu şeylər hamısı çox gec baş verir. Bizim beynimizdə doğulanda tam formalaşmamış olur. Yəni bir doğulan uşağın yalnız arxa tərəfdən beyninin bir hissəsi, kiçik bir hissəsi formalaşmış olur. Yaşadığımız dövr ərzində bu proses kifayət qədər çox çəkir. Bizim hətta düşündüyümüzdən də çox. 24-25 yaşında bitir bu proses. Təsəvvür edirsiniz, bizdə 21-22 yaşında, 18 yaşında, 19 yaşında qızları ərə verirlər. Halbuki onun beyni hələ hazır deyil. Təsəvvür edirsiniz də indi nələr baş verir orada. Və beyin arxadan önə doğru formalaşmağa davam edən bir orqandır. Biz doğulanda yalnız arxa tərəfdən balaca bir dənə hissə hazır olmuş olur və 24 yaşında artıq ön korteks deyilən, qabaq korteks deyilən hissə hazır olur və yalnız qabaq ön korteks dediyimiz o hissə bizim qərar verməklə bağlı məsuliyyət daşıyan hissəm, beynimizin o hissəsidir ki, qərar verməklə bağlı məsuliyyəti daşıyır. 24 yaşında, 25 yaşında qərar verməklə bağlı tam beyni formalaşıb qutaran insan 13-14 yaşında hansı səviyyədədir? Deyək ki, ortadadır. Biz elə ehtimal eləyək ki, beynimiz ortaya qədər yeniyetmə yaşımızda inkişaf edib. Narkotik maddədən asılı olma yaşı necədir? Kimdən soruşsan ki, ilk dəfə siqareti neçə yaşında çəkmisən, ya da ki, neçə yaşında alkoqol içmisən və yaxud da ki, neçə yaşında ilk dəfə nəşə yoxlamısan, hamısı deyir ki, 13 yaşımda birinci dəfə yoxladım, 14 yaşımda ilk dəfə yoxladım, 15 yaşımda ilk dəfə. Məsələn, bu yaş 13-17 yaş arasında, 12-17 yaş arasında dəyişir. Yəni, təsəvvür edin ki, bu insana biz ağılsız deyirik və onu itham edirik. Onunsa beyninin tam olaraq o hissəsi hazır deyil. O tamamilə qərarlarını emosional hissə ilə verir, amigdala ilə verir. Amigdala isə qərar verməklə bağlı soyuq birbaşa qərar verməyə bəs eləyən orqan deyil. Amigdala daha çox emosiyalara, həzlərə, bu şeylərə, yəni məsuliyyət daşıyır və biz 13-17 yaşındakı uşağı itham edirik ki, sənin ağlın olsaydı bunu eləməzdin. Hansı ağıl? Hələ yoxdur axı. Bir dəqiqə formalaşsın, ondan sonra baxarıq bu məsələyə. Və daha çox bizim yeniyetmələr hansı mudda olurlar, əsasən xroniki olaraq. Deyək, darıxmaqda olurlar. Yox, hər şeyə belə etiraz eləyən. Kədərli olurlar, qəzəbli olurlar. Bəzən gizli düşmənçilikləri olur, bir-birlərinə qarşı falan kəs belə dedi, o belə dedi, bunu elədi. Yəni ki, bizim böyüyəndən sonra artıq belə şeylərə vaxtımız qalmır. Amma onlar elə bir ki, daha çox bu şeylərdə belə, bu ərazidə belə fırlana qalırlar. Və hansı yeniyetmənin daha çox hansı xroniki halda olmasından asılı olaraq, o təəssüf ki, buradan o yana qalxa bilmir, əsasən qalxa bilmir. Və buradan o yana bu artıq daha yaxşı, hətta baxmayaraq burada konservativizm var, o daha yaxşı tonlar sayılır, daha müsbət. Çünki ən azından daha sabitdirlər və bunu da qeyd edeyim ki, entuziast insanlar, hansılar ki, hər şeyə belə yaxşı kəşflər eləyirlər, yaxşı girişimçi olurlar da o insanlar. Yəni ki, belə
ağıllarına yaxşı ideyalar gəlir, yaxşı layihələr yazırlar, yaxşı layihələr icra edirlər. O insanlar, məsələn, entuziast insanlardır. Ya da o insanlar ki, güclü maraqları var, hər şeyi söküb içinə baxırlar. Baxın, bu nətər işləyir, o nətər işləyir, özüm düzəldim, bunu YouTube-dan baxım, eləyim, falan. Məsələn, bu insanlar və konservativ hətta insanlar belə daha az xəstəliklərə məruz qalırlar. Onlar daha sağlam olurlar, psixoloji olaraq da daha sabit olurlar. Onların xəstələnməyə heç vaxtları da yoxdur. Onların beyinləri tamamilə başqa şeylərlə məşğuldur. Amma bu hissədə daha çox, deməli, darıxma hissəsidir. Yeniyetmələr daha çox burada olduqlarına görə, deyək ki, bir yeniyetmə düşünək, o daim darıxır. O buradadır. Bir gün onun dostu deyir ki, gəl bir dənə, mən nə bilim, filan ildir nəşə çəkirəm, özün də görsən ki, mənə heç nə olmur, görsən. Bunları həmişə mamalar uydurur, heç nə olmur onsuz da. Gəl sənə verim, bir dənə yoxla. Bu da gedib onsuz da darıxır da, uşaqlarla oturublar, bir şey eləyə bilmirlər, içir. Qalxdı həmən bura. Qalxdı, bu başladı heç vaxt özündən olmayan hərəkətlər etməyə, danışır, gülür, oldu məclisin gözü, zarafatlar eləyir, nə bilim, nə eləyir, rəqs eləyir, əgər yerindədirsə, filan. Və görür ki, ayda nə zor imiş belə olmaq, sən demə belə olmaq mümkün imiş. Sonra yenə düşür, maddənin təsiri qutarandan sonra. Gələn dəfə yenə partiyaya gedəndə deyir ki, niyə də yox, onsuz da ziyan olmadı ki, düz deyirdi də, mənə bir şey oldu, olmadı. Təzdəndən. Zing, bu heç vaxt bir də əvvəlki səviyyəyə qalxmır, daha aşağı. Sonra yenə düşdü və bu istifadə çoxaldıqca, bu istifadə aşağı getdikcə, bu ton da aşağı gedir. O artıq əvvəlki kimi xroniki darıxmaq yox, artıq antagonist olur, başlayır hər şeyi inkar etməyə. Sən elədin, mən istəmirəm, nə bilim, nə, hər kəsdən belə inkarla danışmaq. Ondan sonra gizli düşmənçilik deyək ki. Və getdikcə bu tonlar, bax belə bu istiqamətdə aşağı düşməyə davam edir. Və biz deyirik ki, həmin uşağa, sənin ağlın olsaydı, sən maddə istifadə eləməzdin. O uşaqda deyək ki, 14 yaşında bunu istifadə edib, 17 yaşında artıq buradadır, daimi kədərdədir məsələn, ya da qorxudadır. Hanı qorxu? Qorxunu qoçuşmuşam. Qorxu da var idi burada. Qorxu da önəmlidir. Onlar da bir yerdən sonra daimi qorxmağa başlayırlar. Səs gəldi, mən kimsə izləyir, nə bilim, bax nəsə oldu, 100% qapıda dayanıblar falan kimi. Xroniki qorxu yaranır onlarda, belə bir dövr olur onlarda. Belə düşdü aşağı. Gəlib bura çatanda, məsələn, güclü düşmənçiliyimiz dediyimiz həmin o hissəyə, onlar belə inkarçılıqla qəzəbin arasında gedib gələn uşaqlardır. O uşaqlar, məsələn, bu həddən aşağıya artıq daha təhlükəli halda düşürlər. Artıq başqalarını cəlb eləməyə başlayırlar. Heç nə olmaz, mən də nə vaxt istifadə edirəm, onsuz da bir şey olmadı, düz deyir, filan. Amma əlbəttə ki, bir yerdən sonra gəlir, deyir ki, bəs mən axı daha kayf almıram. O da deyir ki, uşaqsan sən, indi nəşə çəkən qalıb. Deyir, al patını çək, gül kimi. Nəyin çatışmır? Ucuz, yaxşı. Birinci dəfəndə mən sənə pay edirəm. Yaxşı. Götürdü, çəkdi, yenə ilk dəfə yaxşı yerə qalxdı. Dedi ki, hə, bax, bu maldır. Sonra yenə düşdü öz yerinə. Və indi buna oturmağa başladı və yenə eyni qaydada aşağı düşməyə başladı. Yəni, hansısa daha güclü maddəyə keçmək ona görə lazımdır ki, bu adam həzz hissini axtarır. Amigdala axtarır. O, axır bir dəfə həzz hissini yaxşı yaşayır. Bir neçə dəfə o hissi çox yaxşı yaşayan insan bunu hər dəfə axtarmağa başlayır. Və belə bu uşaqlar artıq gəlib burada bitirlər. Yəni ki, çox keçmir ki, bir neçə il sonra ölüm hissəsi gəlib çıxır və ölüm hissəsinə gələnə qədər də bütün növ narkotik maddələr, siqaretdən tutmuş bütün maddəyə qədər bədənimizdəki vitaminləri, yaxşı, düzgün maddələri, mineralları, nəmnələri, hər şey öldürməkdə davam edir. Ona görə də bu uşaqların getdikcə həm əhvalları, həm də bədən müqavimətləri getdikcə aşağı düşməyə başlayır və o uşaqlar artıq sağala bilmirlər. Eyni zamanda bu maddələr beynin həmin o dediyim neyrotransmit hissəsini zədələmiş olur. Yeniyetməlik yaşında hələ beyin formalaşdığı dövrdə o maddələrin təsirindən zədələnmiş beyin heç vaxt 24 yaşında heç bir maddə istifadə etməmiş gəncin beynindən eyni olmayacaq. Artıq o zədələnmiş, orada funksiyaları pozulmuş bir beyindir. Artıq orada yaddaş pozuntusu var, artıq orada başqa pozuntular var. Yəni ki, bu beyin o birisindən eyni deyil və biz ondan eyni şeyi tələb edirik. Bu da böyük ədalətsizlikdir. Amma bu ümumi belə mənzərəni aşkar eləmək üçün mənə deyirlər ki, vaxtım azdır. Ona görə də tezcə Azərbaycanla bağlı bir neçə şey də deyim. Azərbaycanda nələr baş verir? Dünyada, birinci dünyadan misal gətirək.
dünyada nə baş verir? Dünyada asılılığı olan insanlarla işləyən çoxlu yaxşı klinikaları var və bu klinikaların minimum müalicə dövrü 90 gündür. 90 gün ən minimum sayılır. Yəni bu 3 ay bu insan qapalı müəssisədə qalıb müxtəlif növ müalicələrlə özünə gətirilməlidir. Detoksikasiya olmalıdır. Həkim vitaminlərin bərpası olmalıdır. Ondan sonra terapiya görməlidir. Əlbəttə ki, 90 gün ərzində terapiya da çox azdır. Yəni kifayət eləmir. Terapiya üçün uzun müddət lazımdır, xüsusən belə ağır xəstəliklər üçün. Amma yaxşı müddət sayılır 2 il, 2 il yarım. Bax belə müddət narkotik asıllığın müalicəsi üçün yaxşı dövr sayılır. Əla olar ki, o həmin insan hər kəslə bərabər cəmiyyət üzvünə çevrilməsi üçün 2 il, 2 il yarım müxtəlif fazalarda müalicə alsın. Əvvəlcə qapalı müəssisədə, ondan sonra yarım qapalı, ondan sonra açıq müəssisələrdə müalicə almağa və terapiyaya getməyə davam eləsin. Azərbaycanda deyiblər ki, 3 həftə bəsdir. Azərbaycanlı üçün 3 həftə bəsdir. Ona görə də Azərbaycandakı yeganə narkotik maddələrdən müalicə mərkəzi, bir saylı Maşdağa narkoloji dispanseri 3 həftə ərzində, 21 gün ərzində insanları qəbul edir. O 3 həftənin 10 günü, 1 həftə 10 günü təxminən detoksikasiyadır. Sistem falan vururlar ki, güya qanlarını təmizləsinlər. Qalan günlərdə güya ki, bunlar terapiyaya keçirlər. 1 həftəyə artıq nə terapiya olacaqsa, nə olacaqsa, bilməm, 21 gün sonra adamı çıxardılar bara ki, sənin müalicə müddətin bitdi. Və bundan sonra dövlətin deməli qoruduğu, belə deyə, təklif elədiyi heç bir proqram yoxdur. Amma dünyada ən yaxşı effektiv yolu 12 addım proqramıdır. Asılılıqdan müalicə olmaq üçün 12 addım və ya anonim maddə istifadəçilər, anonim narkomanlar, anonim alkoqoliklər, belə anonim qruplar. Eyni zamanda bu anonim qrupların bir yan qrupları da olur. Rusca bu sözə sozavisimi deyirlər. Yəni onunla birgə asılı olan insan elə bil ki. Yəni o nə deməkdir? Məsələn, əgər bir ailədə kimsə narkotik maddə asıllığından əziyyət çəkirsə, onun ailə üzvü, anası, həyat yoldaşı, uşaqları, onlar da sozavismi sayılır. Yəni onlarda bu adamdan emosional asılı olan, eyni zamanda onun asıllığından eyni qədər zərər çəkmiş insanlardır. Maddə olaraq zərər çəkməyə bilərlər, amma onun davranışından və həyat tərzindən dəhşət əziyyət çəkirlər, təsirlənirlər. Bax, bu qruplar anonim, məsələn, valideynlər qrupu, analar qrupu falan bütün dünyada var. Yaxşı ki, Azərbaycana da bu qruplar gəlib. Anonim qruplar artıq son 5 il var rahat, yəni ki, Azərbaycandadırlar. Anonim narkomanlar və anonim alkoqoliklər qrupunu Google eləyib də tapa bilərsiniz. Mən də sizə kimə lazımsa nömrəsini verə bilərəm. Bu qruplarda giriş pulsuzdur və orada heç bir mütəxəssis olmur. Nə psixoloq, nə sosial işçi, nə həkim, psixiatr, heç kim olmur. Onlar özləri bir-birlərinə dəstək olmaqla özlərini bu vəziyyətdən çıxartmağa üstünlük verən insanların qrupudur. Və özlərinin mottoları var. Məsələn, motto bundan ibarətdir ki, yalnız bugün. Bu şüardır və çox effektlidir, mən düşünürəm. Çox yaxşı təsir eləyir onlara. Yalnız bugün o deməkdir ki, onlara uzun müddətli heç bir deməli məsuliyyət yükləmirlər ki, bundan sonra məsələn 1 ay çəkmə, yaxud da ki, bundan sonra 2 ay iynələnmə. Onlar sadəcə belə deyirlər. Biz bugün sağlamıq. Bax bugün. Sabahları biz bilmirik nə olacaq. Sabahları hara gedəcəyik, qayıdacağıq yoxsa yox. Amma bugün biz təmizik. Yalnız bugün şüarları bundan ibarətdir və yaxşı işləyir. Amma təəssüf ki, dünyada maddə istifadəçilərinin yalnız 2% tam olaraq cəmiyyətə yaxşı vətəndaş kimi geri qayıdıb, müalicəsini alıb, geri qayıdıb yaşaya bilirlər. Qalanları isə daha çox funksiyalarının xeylisini itirmiş, daha xəstə, daha sağlamlığını itirmiş insanlar olur və belə əziyyət çəkirlər həyatlarının digər hissələrində. Bir neçə ildir ki, əkinçi olaraq Azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə
istifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.